Cəlilabad şəhəri ərazisində iki nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Muğan TV-nin Muğan Bürosunun məlumatına görə VAZ 2106 və VAZ 2107 markalı minik avtomobilləri toqquşub. Hadisə nəticəsində rayon sakinləri 1993-cü il təvəllüdlü Şahmar Rəcəbov və 2007-ci il təvəllüdlü Cahan Hüseynova müxtəlif dərəcəli xəsarətlər alıblar. Yaralılar Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.